Və mən özüm Qumda təhsil almış bir şiə ilə Əlinin Ömərə Fatimədən olan qızını verməsi barəsində söhbət etdikdə o mənə dedi. Mən ona dedim ki, əgər sizin iddianıza görə Ömər Fatimənin ölümünə səbəb olubsa, hansı ki bu yalan üzərində qurulmuş bir əfsanədir, bəs necə oldu ki, Əli sonradan öz qızını Ömərə verdi. Və o mənə dedi ki, Ömər Əlini təhdid edib. Yəni güya ki, bütün dünyada qız qutarıb, Ömər gəlib, Əliyə deyib ki, ey Əli, qızını mənə ver, verməsən, üzərvə oğurluq iftirası atacam və Əlvi kəstirəcəm. Buna görə də Əli məzubiyyət qarşısında qalaraq qızını Ömərə verib. Bunu mənə qum tələbəsi danışıb. Və hətta İmam Cafərin belə dediyini irəli sürdü. Həmin o qum tələbəsi dedi ki, hətta bizim kitablarda belə bir hədis var İmam Cafərdən ki, İmam Cafər deyib, bu, yəni Ummu Gülsüm, bizim əlimizdən oğurlanmış namusumuzdur. Sübhanallah. Və mən sonra özüm bunu şeyh kitablarında tapdım. Həqiqətən də bu, Furu'ul Kafidə var. İkinci cilddə 141-ci səhifədə Ummu Gülsümün ərə verilməsi fəslində. Güya ki, İmam Cafər deyir ki, Ummu Gülsüm bizim əlimizdən oğurlanmış namusumuzdur. Subhanallah. Yəni, Əhl-i Beyt öz namusuna sahib çıxa bilməyib və mən həmin o şəxsə belə cavab verdim. Dedim ki, vallahi, sənin bu sözün Əliyə namussuzluq iftirası atmaqdır. Sözündən elə çıxır ki, Əli öz canının, öz Əlinin qorxusundan namusunu satıb. Həmçinin sənin bu sözün İmam Əliyə qorxaqlıq iftirası da atmaqdır. Necə olur ki, Əli bir qızına sahib çıxa bilmədi? Axı, sizə görə Əli Peyğəmbər sallallahu aleyhi və səlləmdən sonra bu ümmətin sahibi sayılır. Bəs bir qızına sahib çıxa bilməyən bu ümmətə necə sahiblik edə biləcək ki? Bax, beləcə şiələr haqqı bilənlərin yanında gizli olmayan qüsurları daima Əhl-i Beytə yamaq etmişlər.